Ukrayna silahlı qüvvələri irəliyərək Xarkov və Xerson vilayətlərində yaşayış məntəqələrinin azad edilməsinə nail olub. Hazırda Ukrayna ordusunun Dnepr şəhəri boyunca hücuma keçdiyi bildirilib. Öz növbəsində Rusiya tərəfi Ukrayna silahlı qüvvələrinin HIMARS raketi ilə Starobelsk bölgəsini atəşə tutduğu məlumatı verilib. Bundan əlavə, Rusiyanın Müdafiə Naziri Sergey Şoygu sentyabrın 21-də başlayan qismən səfərbərlik çərçivəsində 200 mindən çox adamın Rusiya silahlı qüvvələrinə qoşulduğunu açıqlayıb. Yeri gəlmişkən, Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya Prezidenti Vladimir Putin ilə danışıqlarının aparılmasının mümkünsüzlüyünə dair fərman imzalayıb. Buna cavab olaraq Kremlin mətbuat katibi Dmitri Peskov Rusiyanın şərtlərini yerinə yetirmədən Ukraynada sülhə nail olmağın mümkünsüz olduğunu deyib.